Ölkəmizə səfəri çərçivəsində Polşa-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Yohana Lixotska Milli Məclisdə olub. Spiker Sahibə Qafarova səfərin iki ölkə arasındakı münasibətlərin inkişafını töhfə verəcəyinə inamını bildirib. Azərbaycanla Polşa arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi qeyd olunduğunu deyən Milli Məclisin sədri bu illər ərzində əlaqələrimizin böyük inkişaf yolu keçdiyini qeyd edib. Polşa-Azərbaycan parlamentlər arası dostluq qrupunun rəhbəri Yohana Lixotska da ölkəsinin bütün sahələrdə Azərbaycanla əlaqələrin inkişafında maraqlı olduğunu deyib. Bildirilib ki, Azərbaycanda polyak dilinə olan maraq və onun universitetlərdə tədrisi sevindiricidir.